Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Türkiye'li müğənni Alişan da Azerbaycan'a başsağlığı veren məşhurlar sırasında yer alıb. Xan Xəbər xəbər verir ki, o 2 milyon izleyicisi olan Instagram hesabında Azerbaycanla Türkiye'nin dövlət bayraqlarının fotosunu paylaşarak Can Azerbaycan, şəhidlərimizə Allah'tan rəhmət diləyirəm sözlerini yazıb. Sənətçi ötən gün Erməni Silahlı Qüvvələrinin Azerbaycan-Ermənistan dövlət sərhədində ordumuza karşı törətdiyi təxribatı qətiyyətlə pisləyərək öz etirazını bildirib. Ağıllanmırlar və ağıllanmayacaqlar. Sülhü və ateşkəsi fürsət bilib yenə şərəfsizcəsinə hücum ediblər. Artıqlaması ilə cavab verilir, veriləcəkdən. Hatırladaq ki, müğənnilər Demet Akalı, Nöycan Dəniz və Hadisə də həmkarları Alişan kimi paylaşımları ilə Azərbaycana dəstək olub başsağlığı veriblər.